Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna'da müharibə devam edir. Baku TV'nin bu ölkədə olan əməkdaşı Mübariz Aslanov Ukrayna'dan son məlumatları çatdırıb. O bildirib ki, Ukrayna Müdafiə Nazirliyinin Kəşfiyyat Xidmətinin yaydığı məlumata görə fevralın 23-24-də Kiyevə eləcə də cəbhədən kənar vilayətlərə raket hücumları gözlənilir. Qeyd edilib ki, Ukrayna Leopard tanklarının gətirilməsi eləcə də yeni bombardımançı təyyarələrin alınmasından sonra əks hücuma keçməyə planlaşdırır. Rusiya ordusunun da geri çəkilmək iddiasında olması yaz aylarında ağır döyüşlərin olacağından xəbər verir, deyə Mübariz Aslanov qeyd edib. O da bildirilib ki, Rusiya nüvə silahından istifadəyə əl atarsa, şəhərlər və qəsəbələr yer üzündən tamamilə silinə bilər.